بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، عزيزي قردشترم همنزا إلى زيادة أزمة الله تنقف مغنسية درم پیغمبر صلى الله عليه وسلم بير حدثنان دانش أزاق və məşhur sahabənin bu hədisə necə əməl etdiyini misal çəkəcək. Rəvayət edilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm ölüm yatağında ikən, ölüm bihuşluğu gəlib getdikcə, hər dəfə ayıldıqda təkrar-təkrar namaz qılın, namaz deyərdi. Rasulullah sallallahu aleyhi və səlləmin bu son vəsiyyəti göstərir ki, namaz olduqca əhəmiyyətli, möhtəşəm bir ibadət növüdür. Sahabələr Peyğəmbər sallallahu aleyhi və səlləmin bu vəsiyyətinin olduqca əhəmiyyətli olduğunu dərk etmiş və bu məsuliyyətli əməli son nəfəslərinə də layiqincə yerinə yetirmişlər. Əgər sahabələrin həyat tərzinə baxsaq, görərik ki, onların heç biri namazı nəinki tərk etmək, heç vaxtını belə gecikdirməmişdir. Biz sizə o nümunəvi sahabələrdən birini misal çəkəcəyik. Ömər bin Xattab radiyallahu anh. Ömər radiyallahu anh öz amillərinə belə buyurarmış: sizin görəcəyiniz işlər arasında mənim üçün ən əhəmiyyətli olanı namazınızdır. Kim onu vaxtı-vaxtında qılarsa, dinini qorumuş olar. Kim də onu tərk edərsə, özünə buyurulan digər işləri daha tez tərk edər. Bilin ki, namaz qılmayan kimsənin İslamdan heç bir payı yoxdur. Ömər radiyallahu anh demək istəyir ki, namaz hər şeydən vacibdir. Onu qılmayan adamın işlərində bərəkət olmaz. Həmçinin rəvayət edilir ki, Ömər radiyallahu anh gecə namazını qılar. Sonra da namaz, namaz deyə ailəsini səsləyib onları da gecə namazına oyadar və bu ayəni oxuyardı: وَأْمُرْ أَهْلَكَ بِالصَّلَاةِ وَاسْتَبِرْ عَلَيْهَا لَا نَسْأَلُكَ رِزْقًا نَحْنُ نَرْزُقُكَ وَالْاَقِبَةُ لِلتَّقْوَى. Ailənə namaz qılmağa əmr et. Özün də onu səbirlə yerinə yetir. Biz səndən ruzu istəmirik. Əksinə, sənə ruzu verən bizik. Gözəl aqibət təqvaya bağlıdır. Diqqət edin, gecə namazını qılmaq fərz deyil. Lakin sahabə Peyğəmbər sallallahu aleyhi və səlləmin qıldığı bu sünnəni yerinə yetirərdi. Yerinə yetirərdi ki, Allahın rizasını qazansın. Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə əməl etsin. Sahabələrin hamısı gecə namazı qılardılar. Çünki gecə namazı müminin şərəfi sayılır. Ömər ibn Xattab radiyallahu anh ölüm anında belə namazını yaddan çıxarmır. Rəvayət edilir ki, Ömər radiyallahu anh sübh namazını cəmaata qıldırarkən Firuz Əbu Lü'lü onu xəncərlə vurur. Ömər yerə yıxılıb bayılır. Namazı axıra dək qıla bilmir. Özünə gələn kimi isə birinci sualı belə olur: cəmaat namazı tamamladı mı? Ona bəli deyirlər. Sonra dəstəmaz almaq üçün su gətizdirir və dəstəmaz alıb sübh namazını qılır. Sonra yanındakılardan məni kim vurdu deyə soruşur və biləndə ki, onu vuran müsəlman deyil, şükür edib deyir: Allaha həmd olsun ki, məni namaz qılan birisi vurmayıb. Subhanallah, sahabə belə ağır vəziyyətdə olmağına baxmayaraq, cəmaatın namazını fikirləşir. Əziyyətlə olsa da öz namazını qılır. Hətta qatilin namaz qılan adam olub-olmadığına görə narahat olur. Bu adamlar namazla yaşayırdılar. Namaza dəyər verirdilər.
namazın nə dərəcədə əzəmətli olduğunu bilirdilər. Ömər ibn Xattab radiyallahu anh, özünə belə gözəl sonluq nəsib olmasına rəğmən, ölüm anı yaxınlaşarkən, yerdəki həsirin üstündə uzanmışkən, başı da oğlu Abdullahın ayağının üstəykən, ağlaya-ağlaya deyir, oğlum, üzümü torpağın üstə qoy. Ömər radiyallahu anh, belə deməyə təhrik edən nə idi? O Ömər ki, həyatını Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında keçirmiş, onun ən yaxın iki sahabəsindən biri olmuş və son nəfəsinə də İslam dininə xidmət etmişdi. O Ömər ki, ömrünü ibadətlə, insanları İslama dəvət etməklə və Allah yolunda vuruşmaqla keçirmiş, bu yolda başına gələn əziyyətlərə səbr etmiş, etdiyi əməllərin əvəzini Allahdan diləmiş və yalnız onun mərhəmətinə qovuşacağına ümid bəsləmişdi. O Ömər ki, sağlığında ikən cənnətlə müjdələnmişdi. Bütün bu fəzilətlərə rəğmən, bu möhtərəm sahabə son nəfəsində belə yenə Allahdan qorxduğunu bildirir. Ağlayaraq oğlundan üzünü torpağın üstə qoymağı istəyir. Oğlu, atacan, qoy başın yumşaq yerdə qalsın deyəndə, Ömər israrla ondan başını torpağın üstə qoymağı tələb edir və deyir, oğlum, başımı yerə qoy. Bəlkə Rəbbim mənim bu halımı görüb mənə rəhm etsin. Əgər Rəbbim mənə rəhm etməsə, vay halıma. Qardaşlar, əgər mömin adam hər zaman Rəbbinin huzuruna çıxacağını düşünsə, günahların hamısına son qoyular. Nədir adamı namazını gecikdirməyə təhrik edən? Nədir adamı qonşusuna pislik etməyə vadar edən? Nədir adamı haram işlər görməyə təşviq edən? Nədir adamı həyasızcasına başqalarının haqqına girməyə və onlara zülm etməyə vadar edən? Bütün bunlar əlbəttə ki, qəlbində Allah qorxusu olmadığına görədir. Əgər adam Allahdan qorxsa, etdiyi günahlara son qoyar. Müsibət ondadır ki, zalim adam Allahın huzuruna qayıtmayacağını güman edir və elə buna görə də istədiyi günahları edir. Hamımızın adından Peyğəmbər sallallahu aleyhi və sələmin bizə öyrətdiyi dua ilə Allaha dua edib deyirik. Allahümmə innə nəsəlükə fi'ləl xayrat və tərkəl münkərat və hübbəl məsəkin və ən təğfirə lənə və tərhəmənə və izə əradtə fitnətə qavmin fətəvəffənə qayrə məftunin və nəsəlükə hübbək və hübbə mən yuhibbuk və hübbə əməlin yuqarribunə ilə hübbik. Allahım, səndən yaxşı işlər görməyimizi, pis əməllərdən çəkinməyimizi, kasıbları sevməyimizi, bizi bağışlamağını və bizə rəhm etməyini, hər hansı bir qövmə bəla göndərmək istədikdə, o bəla bizə toxunmazdan qabaq canımızı almağını diləyirik. Sənin məhəbbətini, səni sevənlərin məhəbbətini və sənin sevdiyin hər bir əməli sevməyi səndən diləyirik. Subhanək Allahumma və bihamdik. Əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və atubu ileyk.